Bismillahirrahmanirrahim. Allahın salamı olsun sizə, Hacı. Aleyküm səlam və rəhmət. Hacı, sizin də və əksər insanların tanıdığı sələfi salih, yəni ki, sələfilərin internetdə belə bir video çarxına rast gəldik və Əbu Zeyd adlı bir şəxs deyir ki, Əli Rəsulamın Kəbədə dünyaya gəlməyi uydurmadı və yaxşı mənada desək, deyir, nağıldır. Yəni, bu nağıldır, deyir, gəyib öz uşaqlarınıza danışsaz, uşaqlar yatanda daha yaxşı olar. Buna sizin istəyirik bir fikrinizi öyrənək. Yəni, doğrudan da mı bu nağıldır? Bismillahirrahmanirrahim. Velhamdülillahi Rabbil aləmin. Və bihi nəstəin və huvə xeyru mu'in. Və sallallahu alə seyyidina Muhammedin və alihi tahirin. Və lənətullahi alə ədəihim əcmain minəl əvvəlinə və l-axirin. Amin ya Rabbil aləmin. Əvvəla bu məsələ İslam aləmində, mən İslam dedikdə əhl-i sünnə və şiə aləmində deyirəm. Çünki həqiqətən də biz vahabiliyi heç İslamla bilmirik. Yəni, onlar İslamın məzhəbi olaraq qəbul eləmirik ki, onlar bir İslam məzhəbi kimidir. Onların adı İslam olsa da, bütün əqidə etibarilə tam bir Yahudi məzhəbidirlər onlar. Məsələ, onların Allah haqqındakı fikirlərinə baxsanız, yahudilərin də Allah haqqındakı fikirlərinə baxsanız, görərsiniz ki, onlar elə tam yahudidirlər. Yahudilər, bu bizim mövzudan kənardır. Sadəcə mən qısa şəkildə istəyirəm ki, bunlar haqqında məlumat verək ki, bunlar nəsə deyəndə də biz bilək ki, kimin sözündən nəsə çıxardacağıq. Yahudilər deyirlər ki, Tövratda bu gün mövcud olan bir ayəni deyirəm, yahudilər deyirlər ki, Allah yeri, göyü, hər şeyi 7 günə, 6 günə yaratdı. Sonra çəkildi, öz taxtında əyləşdi, əyaqlarını da qaldırdı, qoydu əyaqlarının üstünə, istirahat eləməyə başladı. Bu, yahudilərin sözüdür. Eyni həmin bu sözü, həmin bu vahabilərdə deyirlər ki, Allah göyləri və yeri yaratdı, sonra öz taxtında əyləşdi, sonra öz taxtında əyləşdi, taxtı mələklər daşıyır, hansı ki Allah qəzəbləndikdə o taxt cır-cır-cır-cırt eləyir, o taxtda nədə cırıldır. Allah qəzəbləndikdə mələklər o ağırlığa tab gətirənmir, taxt cır-cır-cır deyir. Yahudilər də deyir, Allah taxta oturdu. Bunlar da deyir, Allah taxta oturdu. Allahın qıvırçıq-qıvırçıq saçları var. Allahın iki gözü var. Allahın iki əli var. Allah cisimdir. İbn-i Teymiyyə deyir, İnnallaha cismun. Allah cisimdir. Sonra əyağında qızıldan başmağı var. Başmaq, yəni bir o pasanoşka kimi əqqa və əstağfurullah. Rəngi bəyazdır. Quran bu ayəsini gətirilər. Sibğət Allah. Budur Allahın rəngi. Və mən əhsənu minallahi sibğə. Allahın rəngindən daha rəngi gözəl olan nədir? Yəni, budur Allahın rəngi, yəni budur Allahın dini. Kim o rəngə boyansa, ondan gözəl bir nə tapa bilər? İlahi bir rəngə boyansa. Bu ayəni gətirirlər ki, görürsünüz, Allah da deyir, rəngi var. Özü də bəyazdır. Üzü tüksüzdür. Eyni bu insanlar, yəni vahabilik İslamın içində, İslam adında bir Yahudi məzhəbidir. Eyni əqidə Yahudi nədirsə də, Səud nəslindən, Səudiyyə Ərəbistanından Yahudiyənin əqidəsi eynidir. Bu bir. İkincisi, mən onu qeyd eləmək istəyirəm ki, bu Əbu Zeydin çıxışlarına mən müraciət edirəm bütün qardaşlara, yaxınlara, geçsinlər, baxsınlar. Bu insan əxlaqsız bir insandır. Bu insan danışanda nə Peyğəmbər əxlaqına fikir verir, nə Quran əxlaqına fikir verir, əxlaqı gözləmir. Bircə dənə rivayət, bircə dənə hədis tapıb gətirə bilməzlər ki, Peyğəmbər hansısa bir müxalifindən danışanda onu təqqir eləyərdi, ona hörmətsizlik eləyərdi, ona nalayiq söz deyərdi. Hətta müşriklər belə Peyğəmbər salavatullahla danışanda Peyğəmbər axıra qədər əxlaq göstərərdi, onları dinləyərdi, sonra isə əxlaqlı şəkildə onlara öz fikrini bildirib və cavab verərdi. Bu insanın hər bir kəlməsində təqqir var, hər bir kəlməsində əxlaqsızlıq var. Allah Quran-ı Kərimdə təbliğatçı nəcür olmalıdırsa, təbliğatçı nəcür olmalıdırsa da, Allah Quran-ı Kərimdə buyurur, görün Allah Peyğəmbərimizə nə deyir Quranda? Vəqulu linnasi husna, sadaqallahu aləyhi ləzim. İnsanlarla gözəl danışın. Quranın əxlaq təbiri budur. Vəqulu linnasi husna. İnsanlarla gözəl danışın. Kobud danışmayın insanlarla.
Bu sözün mənası budur. Onları təhqir eləməyin. Onları hər hansısa bir yanlışlıqları olsa o yanlışlıqlarından alçaltmayın. Sonra Allah peyğəmbərimizə nə deyir? Vad'u ilə səbili rabbik bil hikməti vəl mu'izətil həsənə. Ey peyğəmbər, insanları Rəbbinin yoluna nəsihətli sözlərlə, gözəl sözlərlə çağır. Yəni, indi Peyğəmbər salavatullah kobud çağırsaydı insanları, insanlar İslam'a gələrdi mi? Aydın məsələdir. Allah təbərək və taala Quran-ı Kərimdə gözəl şəkildə danış. Bu qadif deyir ki, bu şiələrin nağıllarıdır. Sonra o Səqəleyn hədisində qadif danışır ki, şiələr bu sözü deməklə özlərini zibilə soxdular. Və bu İslam əxlaqı deyir ki, bu əxlaqsız bir insandır. Bu bir dənə çıf qabağa üzünü də gizlədib nə şəkilini vurur. Əxlaqsız başlayır eləcə müsəlmanları alçatmağa və təhqir eləməyə. Amma inşallah onun o qondarmadır Əli əleyhissalamın Kəbədə dünyaya gəlməsinə. Biz inşallah buna da cavab verəcəyik ki, bu nə nağıldır, bu nə əfsanədir, bu İslam tarixində baş vermiş bir hadisədir, həqiqətdir. İnşallah bunu sənədlərini biz söyləyək ki, deyir ki, bu şiyələrin uydurmasıdır. Amma bu günləri inşallah mən adını çəkdiyim bu hədislərdə bir dənə şiyə ədəbiyyatına, bir dənə şiyə mənbəyinə istinad eləməyəcəm. Nə ki hədis deyəcəm inşallah, əhl-i sünnənin mənbəylərindən deyəcəm. Və bu hədisi də deməmişdən qabaq onu, o qaydanı qeyd eləmək istəyirəm ki, Peyğəmbər sallallahu aleyhi və aleyh buyurur ki, لا تَجْتَمِ الْأُمَّتِ عَلَى الْخَتَى. Mənim ümmətim hamısı bir yerdə, heç vaxt xətanın üstündə cəm olmaz. Mənim ümmətim heç vaxt xəta üstündə cəm olmaz. Əgər ümmət bir məsələnin üstündə ittifaq edibsə, Rasulullah buyurur ki, o səhihdir və məndəndir. Bu günləri əgər bir hədisi əhl-i sünnədə deyirsə, həmin eyni ilə həmin hədisi şiədə deyirsə, o birbaşa Rasulullahın sözüdür və o birbaşa həqiqətin özüdür. Niyə? Çünki bu hədisi və yaxud da bu mövzunu bütün İslamın ümməti içərisində hamısı nəql ediblər. Həzrət Əlinin də Kəbədə dünyaya gəlməsi həmin o ittifaq olunmuş hadisələrdəndir ki, elə sözümə inşallah Əhl-i Sünnə alimi Əli Məhəmməd Səllabinin kitabınla başlayıram. Bu kitabın adı nədir? Tarixu Xulafai Raşidin. Tarixu Xulafai Raşidin Siratu Əmiril Mu'minin Əli ibn Əbi Talib. Tarixu Xulafai Raşidin. Bunlar neçə dənə xəlifəni qəbul edirlər? 4 dənə. Tarixu Xulafai Raşidin. Bunlar 4 xəlifədən bəhs edirlər və onun içində Əli Məhəmməd Səllabi Həzrət Əli əleyhissalama gələn o bölmə haqqında deyir. Həmin bu kitabda, yəni Tarixu Xulafai Raşidin kitabında birinci cüz səhifə 28-də Məhəmməd Səllabi deyir İnnə Əliyyən əvvəlu mən vulidə min bəni Haşim fi cəvfil Kəbə. Həqiqətən Əli bəni Haşim nəslinin içində birinci şəxsdir ki, Kəbənin içində dünyaya gəlibdir. Kəbənin içində dünyaya gəlib. Yəni Əlidən qabaq heç bir kəs orada dünyaya gəlməyibdi. O bəzi hədislərdə ki, bunlar Həzrət Əliyə bir rəqib olaraq gətiriblər. Bilirsiniz nətərdir? Əgər bir şey birdən ədsə də o fəzilətdir. Bir şey ikidən ədsə də fəzilət biraz aşağı düşür. Aydındır? İmam Əli əleyhissalama bir müqabil hədis düzəldiblər ki, Əli ibn Əbu Talibin hədisi, fəziləti bir balazana aşağı düşsün. Desin nə ki, təh bu dünyaya gəlməyib o. Bundan əlavə də dünyaya gələnlər var orada və ona görə də burada Həkim İbn Həzzam adında bir şəxsi də adını çəkiblər ki, yox, o da Kəbədə dünyaya gəlibdir. Amma Məhəmməd Səllabi qadif deyir ki, əvvəlu mən vulidə min bəni Haşim fi cofil Kəbə Əli İbn Əbi Talib. İlk olan birinci Haşim nəslindən, Rasulullahın nəslindən Kəbədə dünyaya gələn Əli İbn Əbu Talibdir. Hətta Peyğəmbərin nəsli ən şərəfli nəsildirsə, o nəsildə Əlidən başqa bir kəs dünyaya gəlməyibsə də Hakim İbn Həzzam kimləri iş dünəndən orada dünyaya gələ bilməz. Bu bir sənəd, Məhəmməd Səllabinin Xulafai Raşidin kitabında gətirdiyi sənəd. Onda Məhəmməd Səllabi də Əli əleyhissalamın
Kəbədə dünyaya gəlməsini nağıl danışır cəmaata. Məhəmməd Səllabi əhlüsünnənin alimi də onda nağılbazdır. Əbu Zeydin dediyinə görə o da nağılbazdır. Cəmaata nağıl danışır. Niyə? Çünki hədisi gətirib ki, Əli Kəbədə dünyaya gəlibdir. Sonra əhlüsünnənin başqa bir alimi Hakim Nişapuri özünün Əl-Müstədrək Əl-Səhihin kitabında 3-cü cilid səhifə 483-də buyurur ki, gönə deyil Hakim Nişapuri, İnnəl əxbarə təvatərət həqiqətən mutavatir hədislər gəlibdir. Mutavatir şəkildə çoxlu hədislərimiz var ki, gəlibdir ki, Ənnə Əliyyən vulidə fico fil Kəbə Əli ibn-i Əbu Talib Kəbənin içində dünyaya gəlib. Demir, bir dənə hədisimiz var. Hakim Nişapuri nə deyir? İnnəl əxbarə təvatərət. Təvatur, mütəvatir sözündəndir. Mütəvatir, yəni çox gəlibdir. Bizim mütəvatir hədislərimiz var ki, Əli ibn-i Əbu Talib Kəbənin içində dünyaya gəlibdir. Onda Hakim Nişapuri də nağıl danışır Əbu Zeyd. Sən Hakim Nişapurinin bildiklərinə bir gəlçat, ondan sonra sən bu hədislərə, bu kəlmələrə nağıl deyərsən. Sən dünən meydana çıxıbsan, sən böyük-böyük alimləri təhqir eləyirsən, sən nə Hakim Nişapuridən alim döysən, ələm döysən, sən nə Mühəmməd Səllabidən alim və ələm döysən, heç olmasa öz alimlərinə itaət elə. Öz aliminə itaət eləməyən, görəsən başqasına itaət eləyərmi? Sən elə ged öz alimlərinizə itaət elə. Sonra Hakim Nişapuri başqa bir hədisdə, hədis nömrə 6084-də, özünün müstədrək kitabında, hədis nömrə 6084-də Hakim Nişapuri buyurur ki, burada da təvatür sözünü işlədir. Qad təvatərətil əxbar, mütəvatir şəkildə hədislər gəlibdir ki, Ənnə Fatimə binti Əsəd, Əsəd qızı Fatimə, Əli əleyhissalamın anası, Vələdət əmirəl-müminin Əli ibn-i Əbi Talib dünyaya gətirdi möminlərin əmiri Əbu Talib oğlu Əlini kərramallahu vəchəhu Əhl-i sünnə belə deyir. Biz əleyhissalam deyirik. Onlar ya raziyallahu ənhu deyirlər ya da kərramallahu vəchəhu həmin bu sözü də fəqət Həzət Əliyə deyirlər. Bax, hamı ya raziyallahu ənhu deyirlər, amma o Həzət Əlini özlərindən asılı olmayaraq da biraz seçib kərramallahu vəcəhu, Allah onun üzünü kəramətdə eləsin. İbarə Əhl-i sünnə ibarəsidir, onu demək istəyirəm. Deyir ki, Fatimə Əsəd qızı əlini dünyaya gətirdi harada? Fico fil Kəbə, Kəbənin içində. Necə dünyaya gətirdi? İndi onun mən uzun hekayətini, inşallah bu hədislərin nömrəsini deyim, danışacağım ki, nə cürə oldu və necə dünyaya gətirdi? Hədis nömrə, həmin bu nəql elədiyimiz hədis, Hakim Nişapurinin Müstədrək Ələs-Səhihin kitabında 6084-dədir. Eyni bu hədisi təkrarlamaq istəmirəm, sadəcə sənətlərini deyəcəm ki, hansı kitablarda gəlibdir. Eyni bu hədisi Zəhəbi, hansı ki Zəhəbi də Vahabi alimidir birbaşa, Hakim Nişapurinin kitabına təliq yazanda, təliq, yəni bir təliqi Zəhəbi, yəni Zəhəbi bu kitabı senzuradan keçirdibdir. Aydın məsələdir. Zəhəbi Hakim Nişapurinin bu kitabını senzuradan keçirdib və özü də bu hədisi gətiribdir. Hazır üzr istəyirəm. Vahabi alimi də deyirsiniz. Bəli, Zəhəbi problem Vahabi. Ondadır ki, sələfələrin özləri görəndə ki, ümumiyyətlə, yəni bunu Əbu Zeydin dilindən eşitmişəm ki, yəni hər hansısa bir alim Vahabi şiəliyə doğru gedirsə, yəni ona Lori desə nisiryozlu baxırlar. Şiə damğası vururlar. Hə, yəni bu insan şiəliyə meyillidir damğasından gedir. Həmin bu Zəhəbinin bir dənə kitabı var. Siyaru ə'lamin nübəla kitabı. Həmin bu Zəhəbinin şəxsiyyətləri yazıb da orada alimləri, hansı alim necədir, gətirdiyi rivayətlər necədir, mötəbərdir, siqədir, müvəssəqdir, nədir, alimləri yazır. Orada Zəhəbi Təbəri haqqında danışır, Təbəri, Əhl-i sünnə həm də Vahaba xəttində olan alimlərdəndir, Təbəri, təfsiri olan, tarixi olan Təbəri. Təbəri haqqında qayıdıq deyir ki, Təbəri çox böyük bir şəxsiyyətdir, zehninə zehin çatmaz, amma onda biraz şiəlik var. İndi fikir ver. Zəhəbi deyir, onda biraz şiəlik var. Bax, bu Zəhəbinin kitabın adını da deyirəm. Məni eşidən qardaşlar, bu sözə diqqətdən qulaq asınlar. Görün, bunlar Həzrət Əli əleyhissalama qarşı nə cürdülər? Biz Əhl-i Beyti sevirik, yalan deyirlər Allahın izzəti calalına and olsun. Zəhəbinin bu kitabında onların Əhl-i Beyti olan sevgisinə özünüz qiymət verin. Görün, bunlar necə Əhl-i Beyti sevirlər? Təbəri Həzrət Əlinin qədurxun məsələsini biraz qabartdığına görə.
Yəni Təbəri Qədruhum ayələrini, Qədruhum hədislərini biraz çox qabardıb Həzrət Əliyə tərəfə. Zəhəbi Qadif deyir ki, gözəl alimdir, onda biraz şiəlik var. Şiəlik nədən ibarətdir? Onun Əliyə olan buğzu, Əliyə olan müxalifətçiliyi biraz azdır. Amma bu şiəlik ona bir zərər verməz. Həmin bax bu Zəhəbidir ki, bu Vahabilərin Əhl-i Beytə, Əliyə olan münasibəti bu cürədir. Gedin, Siyar-ı Əlamin Nübəla kitabında Təbəri haqqında dediyi bu sözə baxın. Sonra, nəsə, bunlar mövzumuzdan kənardır. Bəli, onlar kimlər ki, Əhl-i Beytin hansısa fəzilətini biraz qabardırlar Əhl-i Sünnə alimlər içərisində, ona töhmət vururlar. Ona şiə töhməti vururlar və bəzi Əhl-i Sünnə alimləri də cəmiyyət içində nüfuzdan düşüb, cəmaat qorxublar ki, sözlərinə qulaq asmaz, ona görə də onlar Əhl-i Beyt haqqında bir çox fəzilətləri gətirməyiblər. Məsələ, Qutub-i Sittədə Nisai var. Sünən-i Nisai, 6 kitab Qutub-i Sittədə, Nisainin də haqqında həmin bu Zəhəbi danışır ki, Nisai Peyğəmbərdən sonra yer kürəsindəki insanların ən zəhinlisi idi. Nisaiyə tərif deyir. Onun gətirdikləri hədislər səhih hədislərdir. Nisainin seçdiyi hədislər çox çətin hədislərdir ki, yəni o qədər səhih seçibdir. Amma Nisaidə şiəlik var idi. Niyə? Çünki Nisai yazıqda bir dənə kitab yazıqdır. Xəsaisul Ələviyyə, Əliyə məxsus olan xüsusiyyətlər və fəzilətlər. Bir dənə o kitabı Nisai yazdığına görə Nisaiyə də şiəli töhməti vurublar. İndi siz təsəvvürünüzə gətirin ki, nə qədər Əhl-i Sünnə alimləri Əhl-i Beyt haqqında fəzilət yazmağa qorxublar ki, o töhməti bunlara da vuracaqlar. Bax, bu vahabilik belə bir yoldu və onların alimləri belə bir şəxsiyyətdir. Cərh və tədildir onlar. Hədisləri, hədis söyləyənləri yaralayanlar, hədisləri dəyişdirənlər, hamısı vahabi firqəsindədir. Məhəlli şahid mövzumuza qayıdaq. Həmin bu Zəhəbi Müstədrək Ələs-Səhihəyin kitabının təliqində də bu hədisi gətiribdir ki, Fatimə Əsəd qızı Həzrət Əlini Kəbənin içində dünyaya gətirmişdir. Yəni, Zəhəbi əgər bu sözü gətiribdirsə də, Əbu Zeyd, sən İmam-ı Zəhəbi deyilən Əhl-i Sünnədə İmam-ı Zəhəbi. Sən İmam Zəhəbdən nə ələm ola bilərsən, nə üstün ola bilərsən. Əgər nağıl olsaydı, Zəhəbi bir təliqi Zəhəbi kitabında müstədrəkə gətirməzdi o hədisi. Sonra eyni bu hədisi özə Zəhəbi harada gətirir? Müstədrək Ələs-Səhihəyin bir təliqi Zəhəbi hədis nömrə 6043-də gətirir. Gedib Zəhəbinin bu hədisi gətirməyinə də baxa bilərsiniz. Sonra Movsu'atu Ətrafil Hədis kitabı. Movsu'atu Ətrafil Hədis kitabın adı budur. Bəs müsənnif şey kimdir, müəllif? Müsənnif İbni Əbi Şeybə. Sizin mötəbər olan hədis rivayət edən alimlərinizdəndir. Müsənnif İbni Əbi Şeybə. Cilid 6, səhifə 535, hədis nömrə 33633-də də Fatimə Əsəd qızının Həzrəti Əli ibn-i Əbi Talib aleyhi əfzəlus sələti və səlamı Kəbənin içində dünyaya gətirdiyini nəql eləmişdir həmin bu kitab. Sonra internetdə belə bir şəbəkə var, Fətva Şəbəkətil İslamiyyə, yəni orada internet vasitəsilə girib fətvalara, suallara, cavablara baxa bilərsiniz. Bu da bir kitabdır, Fətva Şəbəkətil İslamiyyə kitabdır ki, internetdə o internet sayt nömrələri, zatla, e-mailləri, hər şeylər var. Həmin orada fətvanın rəqəm nömrəsi 38307-də, səhifə 7509-da da həmin o Fətva Şəbəkətil İslamiyyədə Fatimə Əsəd qızının, Həzrəti Əlinin anasının Həzrət Əlini Kəbədə dünyaya gətirməsi açıq-aşkar qeyd olunmuşdur. İndi Fatimə Əsəd qızı Həzrəti Əli əleyhissalamı necə dünyaya gətirib? Onu burada qısa-qısa hədislər ki deyildi, bir dənə də geniş şəkildə hədis gəlir, yenə də Əhl-i Sünnə kitabıdır. Əl-İləlu vəl-Məani vəl-Əmali kitabın adıdır. Əl-İləlu vəl-Məani vəl-Əmali. Hədis gəlir Ən Səid İbni Cübeyrdən. Səid İbni Cübeyr də deyir ki, mənə dedi Yazid İbni Qənəb. Yazid İbni Qənəb dedi ki, Kuntu calisən məəl Abbas İbni Abdülmuttalib. Mən Peyğəmbərin əmsi Abbas Abdülmuttalib oğlu Abbasla oturmuşdum. Və fəriqun min Abdül-Uzza, bir də o Abdül-Uzzadan olan bir dəstə də bizlə orada Kəbənin ətrafında. Abdül-Uzza yəni müşriklər. Əbu Bəkrin keçmiş adıdır Abdül-Uzza. Həmin o müşriklər də, Məkkə müşrikləri də bizim ətrafımızda var idi. Harada oturmuşduq? Bi-İzai Beytilləhil-Həram. Kəbə ilə üz-üzə oturmuşduq. Kəbə ilə qabaqı oturmuşduq Kəbənin ətrafında.
İza əqbələt Fatimə bintu Əsəd ümmü əmiril müminin. Bu zaman Fatimə Əsəd qızı, İmam Əlinin anası gəldi. Və kanət hamilətun bihi tisəti əşhur. Artıq Həzrət Əliyə 9 ay idi ki, hamilə idi. Xanım Əsəd qızı Fatimə. Və qəd əxəzəhət tələq. Artıq onun uşağı dünyaya gətirmək vaxtı başladı. Sancı verməyə başladı. Fəqalət. Xanım Fatimə Əsəd qızı dedi ki, o nə dedi? Rabbi inni mu'minətun bik. Bunlar, vahabilər, Həzrəti Əli əleyhissalamın ailəsinə də şər atırlar. Həzrəti Əli əleyhissalamın atasına da şər atırlar ki, Həzrəti Əbu Talibə şər atırlar ki, Həzrəti Əbu Talib dünyadan iman gətirməmiş getdi. İnşallah biz gələcək bəhslərimizdə Əhl-i Sünnənin kitablarından ona da cavab verəcəyik ki, Əhl-i Sünnənin bir çox alimləri də orada dayanıblar ki, biz Əbdülmüttəlibin dünyadan imansız getməsini səhih bilmirik, qəbul eləmirik. Çünki onun həyatda elə bir işləri olubdur ki, məsələ, Peyğəmbəri himayə eləməsi. 3 il peyğəmbəri və peyğəmbərə iman gətirənləri həmin bu günlərdə Əbu Talib dərəsi deyirlər. Orada himayə eləyibdi. Niyə peyğəmbəri himayə elədi? Peyğəmbəri ona görə himayə eləmədi ki, qardaş oğludur. Peyğəmbəri ona görə himayə elədi ki, Allahın rəsulu bilirdi onu və özünün imamı və mövlası bilirdi peyğəmbəri. Ona görə himayə eləyib ona kömək elədi. Deyirlər ki, peyğəmbər ailəsi İbn Teymiyyə deyir ki, Vahabilərin peyğəmbəri İbn Teymiyyə deyir ki, Həzrət Əli əleyhissalam dünyaya gəldi. İslamdan qabaq Həzrət Əlinin ailəsi də bütə ibadət edirdilər. Hətta Həzrət Əli də deyir bütə ibadət edirdi. İbn Teymiyyə deyir Allah şahidi Minhacü Sünnə kitabında. İnşallah mən onun gələcəkdə sənədlərini deyəcəm sizə. Bu Həzrət Əli haqqında nə fikirlərdir bunlar? Ümumiyyətlə bunlar imaməti, imamları elə bir halda gözdə görürlər ki, bunlar nasibidirlər. Əli də bütə ibadət edirdi deyir. Amma bu hədislər aşkar sürətdə onu göstərir ki, İbn Teymiyyə iftira və şər atır. Bax, Həzrət Əlinin anası görün nə deyir? Həzrət Əli elə ki, dünyaya gətirir, sancısı tutur, deyir. Rabbi inni mu'minətun bik. Ey mənim Rəbbim, mən sənə iman gətirənlərdənəm. Və bimə cəə min indik, min rusulin və kutubin. Mən sənin tərəfindən gələn şeylərə, rəsullara və kitablara iman gətirənlərdənəm. Həzrət Əlinin anası deyir, fikir ver. Və inni musaddiqatun bi kəlami cəddi İbrahim əl-Xəlil. Mən babam İbrahim Xəlilullahın kəlamlarını təsdiqləyənlərdənəm. Yəni, mən hənif dindəyəm, mən tohid dinindəyəm. İbrahim əleyhissalamın dinindəyik biz. Və innəhu bənəl beytəl ətik. Allahım, hansı ki o sənin evini bina eləyib, düzəldibdir, yəni Kəbəni. Fəbi həqqilləzi bənə həzəl beyt. Allah, səni ant verirəm bu evi tikən şəxsin hörmətinə. Və bi həqqil mövludilləzi fi bətni. Allah, səni ant verirəm bətnimdə olan bu körpənin hörmətinə. Yəni kimə? Həzrət Əli əleyhissalamın anası ant verir. Ləmə yəssərtə əliyyə viladəti. İstəyirəm ki, mən bu dünyaya gətirməyimi, uşağı dünyaya gətirməyimi asanlaşdırasan, asan eləyəsən. Qalə Yezid İbni Qənəb, həmin bu hadisəni danışan ki, deyir, Abbasdan oturmuşduq Peyğəmbərin əmsi. Deyir ki, fəraeynəl beytə qad infətəhə ən zəhri. Elə bu zaman gördük ki, Kəbənin divarı aralandı, açıldı. Qapısı yox, divarı aralandı, açıldı. Və dəxələt Fatimə fih. Fatimə Əsəd qızı girdi içəri. Və qabət ən əbsarinə. Bir də gözlərimizdən itdi. İçəri girdi. Və iltəzəqəl haid. Bir də barı təzdən bağlandı. Təsəmizə yadın ki, qardaş, Allah Əlinin dünyaya gəlişini də möhtəşəm şəkildə göstərir ki, bu elə belə bir şəxs deyil dünyaya gəlir. Ey Əbu Zeyd kimiləri, ey Həzrət Əlinin fəzilətini qısqananlar, mən sizə Allahın bu ayəsindən deyirəm ki, mutu bi qeyzikum, ölüm qəzəbinizdən. Allah Həzrət Əlinin haqqında deyibdir ki, yuridunə li yutfi nurallahi bi əfvahihim. İstəyirlər ki, Allahın nurunu ağızlarının nəfəsindən söndürsünlər. İstəyirlər ki, Allahın nurundan məqsəd orada Əli ibn Əbi Talibdir təfsirlərdə. İstəyirlər ki, ağızlarının nəfəsindən, yəni nə, bunlar kimiləri təbliğatlarında gecə-gündüz Həzrət Əlinin məqamlarını inkar eləsinlər, fəzilətlərini inkar eləsinlər, istəyirlər ki, Əhl-i Beyti söndürsünlər. Allah sizə cavab verifdi, Vallahu mutimmu nurihi, Allah sizə öz nurunu tamam eləyəcəkdi, Vələv kərihəl kafirun, kafirlər istəməsələr də belə, siz nə qədər inkar eləyisiniz eləyin, amma Allah Əlinin dünyaya gəlişini əzəmətli bir şəkildə göstərir ki, dünyaya elə belə bir şəxs gəlmir. Deyir, barı bağlandı. Yazid İbni Qənəb deyir ki, barı bağlandı. Gözlərimizdən itdi.
Nə qədər elədik ki, yəni fətihu lənə qiflul bab, qiflul bab, qıfıl. İstədik ki, qapını açaq qıfılını, fələm yəni fətih açılmadı. Nə qədər elədilər təsəvvürünüzə gətirir ki, qapını qırıb açmaq istədilər, qapı da açılmadı. Deyir, fəalimnə ənnə zəlikə əmrun min əmrilləhi əzzə və cəl. Bildik ki, burada nəsə Allahın bir işi var, Allahın bir hikməti var burada. Deyir, sümmə xərəcət bə'dər rabi. Üç gün qaldı və dördüncü gün gənə divar aralandı və oradan çıxdı. Və biyədihə əmirul müminin, əlində də əmir əl-müminin əleyhissalam çıxmışdı. Sonra deyir, xanım dedi ki, İnni fuziltu alə mən təqəddəməni minən nisa. Allah məni məndən qavaqçı qadınlardan üstün elədi, məndən qavaq gələn qadınlardan. Ləənnə Asiyə binti məzahim, çünki Asiyə Musa Peyğəmbərin, Fironun yoldaşı. Məzahim qızı Asiyə əbədətilləh əzzə və cəl sirrən Allaha gizlində ibadət edirdi. Elə bir yerdə ibadət edirdi ki, orada Allaha ibadət olunmasını xoşlamırdılar. Yəni, Firongil xoşlamırdı, amma o imanını gizlətmişdi. Allah da Quran-ı kərimdə deyir. Sonra xanım buyurur ki, Məryəm, İmran qızı Məryəm, xanım Məryəm, İmran qızı İsa əleyhissalamı dünyaya gətirəndə xurma ağacının altında dünyaya gətirdi. Xurma ağacının altında dünyaya gətirdi. Sonra o yaş xurmadan götürdü, yedi. Yaş xurmadan yedi. Və inni dəxəltu beytəllah. Mən Allahın evinə girdim uşağı dünyaya gətirəndə. Fəəkəltu min simaril cənnə. Mən cənnət meyvələrindən yedim orada. Dünya meyvələrindən yemədim. Allah məni üstün elədi, məndən qabaq göndərdiyi qadınlardan. Bax, xanım Əsəd qızının Həzrət Əlini dünyaya gətirməsinin də biraz geniş qəsəsi, hekayəti bu cürə idi. Əl-iləlu vəl-məani vəl-əmali kitabında istəyənlər gedib baxa bilərlər. Bax, bu hədislərdən açıq-aşkar aydın olur ki, Həzrət Əlinin Kəbədə dünyaya gəlməsi o Əbu Zeydin və Əbu Zeyd kimilərinin dediyi kimi nə nağıl deyil, nə əfsanə deyil. Bu bir həqiqətdir ki, bunu bax bu adını zikrilədiyimiz əhl-i sünnə alimləri də bundan kifayətlənmir bu adlarla. Əgər biz istəsək ki, o nə qədər əhl-i sünnə alimləri Həzrət Əlinin Kəbədə dünyaya gəlməsini nəql ediblər, bu onda bizim yəni söhbətimiz daha geniş olar, qulaq asanları da yorar. Sadəcə biz bu hədislərlə sadəcə kifayətlənirik. İstəsək, əgər geniş məlumat almaq istəyən şəxslər olsa, inşallah bizim orada e-mailimizə, bizim inşallah saytımızə orada saytın adresini qoyacaq, orada zəng eləyib ətraflı məlumat ala bilərlər və bu hədislərdən biz onlara geniş şəkildə təqdim eləyə bilərik, çoxdur. Biz inşallah elə bu hədislərlə kifayətlənirik və biz həm deyirik Allaha ki, Allah bizə müvəffəqiyyət verdi, tofiq verdi ki, biz belə bir yalancı insanların yalanını aşkara çıxartmağı biz Allahın izni ilə qulaq asanlarımıza, dinləyənlərimizə göstərdik. Ona görə də Allah Quran-ı Kərimdə deyir ki, müjdə ver o bəndələrimə ki, sözlərə qulaq asarlar, ən yaxşısına tabi olarlar. Biz də bizi dinləyən bütün qardaş bacılarımıza Allahın bu ayəsi ilə dua edib deyirik ki, Allah bütün sözlərə qulaq asıb bizim xalqımızı, millətimizi onların ən yaxşısına və ən doğrusuna tabi olmağı nəsib eləsin. Və səlamu aleykum və rəhmətullahi və bərəkatuhu.